Salam, hər vaxtınız xeyir. Mətbuatazın auditoriyası. Bugün bizim qonaq vaxtının qonağı, istedadlı rəssam, qeyri-adi istedadlı Gülbəz Ayvazdır. Xoş gəlmisiniz. Bugün onun maraqlı əl işlərini də özüylə bizə gətirib. Bu haqda bizə danışan zəhmət olmasa necə oldu? İlk ondan soruşum, neçə yaşında hiss elədiniz ki, sizin yaradıcı qabiliyyətiniz var? Əslində uşaq vaxtından var idi. Yəni müəllimim həmişə məni bəzən dərslərdən icazə alıb şəkil çəkdirirdi, yığırdı işlərimi. Ancaq bir hobbi kimi yanaşırdım. Daha sonra təsadüfən atamın qarşısına dostu rəssam çıxır 2009-cu ildə. Ondan sonra onun yanında məşğul oluram və akademiyaya verirəm. Beləli 2013 qəbuluyam. 2017-də məzunu bədii toxuculuq üzrə qurtarmışam. Qabelin Avropa xalçası. Sırf bu işlərlə məşğulum 2017-nin mart ayının 23-dən başlamışıq. Cağarşahda, yəni fəaliyyət edirik. Öz qrup yoldaşlarımızla emalatxana kimi işlədirik. Yəni butulka, cüzcü, odun parçası. Uşaq vaxtı nədən başladınız? Sizdən nə də üzə verdi? Yəni bunu istəyirəm tamaşaçılar bilsin ki, məsələn, onların da evladları da ola bilər hansısa istiqamətə yönəltmək istəyənlər rəssamlığa, yaradıcılığa, toxuculuğa. Yəni sizdən necə baş verdi? Bu rəssamlıqla mı özünü göstərdi, yoxsa hər hansı bir daşın üzərinə rənglərlə işləməklə mi göstərdi, yoxsa muncuqlarla necə oldu ki? Uşaq vaxtından kukla həvəsləndim. Kuklaların üzərində parçalarla tikirdim. Atam deyirdi, sən model yer eləyəcəm. Yəni, o vaxtdan beynimdə var idi, amma rəsm çəkmirdim. Rəsmə sırf dərslərdə çəkdikcə müəllimlər xoşladı, belə kompozisiya, yəni sırf daşın üzərində falan işləməmişəm. Yəni, məktəb vaxtından başladı, yəni həvəslənirdim. Rəsm dərsi mənim üçün ən gözəl dərsi. Sevimli. Sevimli dərs. Sonradan necə oldu bəs keçdiniz taxta üzərinə, güzgü üzərinə? Hiss elədim ki, özümdə də var. Mən ümumiyyətlə emalatxanada da işləyirəm. Deyirəm ki, fərqli bir şey verin, onun üzərində işləyim. Davamlı eyni şeyin üzərində işləməkdən həm insanlarımız, həm özüm sıxılmış. Çətan üzərində çox iş var. Biraz fərqliliyi eləyək. Yəni, denedim türklər demiş, yəni alındı. Təzə-təzə alınmırdı. Yavaş-yavaş ücret tutuzdurdum. Çok güzel. Bizim yaradıcı auditoriyamız da var. Buyurun bize sorularınızı yazın. Ne hakkında soruşmak istediniz? Ben indi size Gülbəz Hanım'ın el işlerini təqdim edeceğim. Göstereceğim size bir. Yani buradan öyle göstermek olmuyor. Bak mesela tam bunun üzerinde danışaq. Aslında bunlar çok orijinal bir hediyelerdi. Bilirsiniz, hər kəs, məsələn, qarşıdan yeni il bayramı gəlir, 8 mart gəlir, bayramlar gəlir. Hər dəfə açıqca vermək, ya hansısa gül vermək, dux vermək artıq adiləşib də. Çox maraqlıdır ki, məsələn, belə bir hədiyəni bir qadına hədiyə etmək çox qeyri-adidir, çox qəşəngdir. Mən bilmək istəyirəm, bu taxtadan, bu taxtada özü... Yox, odun parçasıdır, odun yəni parçası. Odunun dilimidir. Bunu özünüz belə doğratdırırsınız, yoxsa belə alırsınız? Alırıq da, yəni doğratdırmaq da olur. İndi amma özümüz alırıq. Bunun fərqi var mı siz hansı ağacın üzərində şəkil çəkmək? Yəni bütün ağacların üzərində şəkil çəkmək olar mı? Bunu dəqiq bilmirəm, amma hər ağacın üzərində dənəmişik. Yəni, bu nə ağacıdır belə? Dəqiq bilmirəm. Yəni onu ancaq... Çox qəşəngdir. Burada bir maraqlı... Bir rəsmi, bu Klimt, Gustav Klimt'in əsəridir. Onu elə bil, odun parçasının üzərində qeyd eləmişəm. Yəni, mən yaradılığını sevdiyim rəssamlardan. Bu necə olur? Əvvəlcə bunu cızırsınız, yoxsa necə çəkirsiniz bunu? Kəsdikdən sonra kulkalanır, yəni üzərində işləmək üçün. Daha sonra, yəni, mən onu... Akrillə boyayıram, daha sonra işləyirəm, karandaş. Burada bu taxtanın üzərində işləmək biraz güc lazımdır. Bu, belə əvvəlcə cızırsınız yəqin ki. Yox, cızma deyil, adi, yəni karandaşla çəkirəm, sonra boyayıram, daha sonra, yəni... Yəni, heç bir güc sərf olunmur burada? Yox, güc, küsü bir güc yox. Siz dediyiniz oyma sənər. Oyma. Mənə özümdə də yaradcılıq var da, bir anlıq çox xoşuma gəldi.
ki bu düşündüm ki yəqin bu cızmadı ama doğrudan da cızma değil. Cızma değil. Aha. Bu əsərin özünde de renkler bu renkdədir. Üzeri parıldayır. Bunun üzerine ne vurmuşsunuz? Lak olur. Lakları olur, ondan vururuz. Yani her iş bittikten sonra, yani getmesin, kalıcılığı çok olsun diye laklanır. Aha. O lakın parıltısıdır. Aha. Təxminən bu belə bir əsər hədiyyə edərkən, məsələn, biz öyrəşmişik ki, əsərlər illər boyu qalır, xatirələr illər boyu qalır. Hətta elə şeylər olur ki, məsələn, baxırsan ki, nənənin cavanlığından, gəncliyindən qalan bir şəkillər filan olur, yaxud da hər hansı bir heykəllər olur. Bunların ömrü nə qədərdir? Qalıcılığı, yani mən mart ayından işləmişəm, hələ ki qalıb. Yəqin ki o istifadə qaydasından da asılıdır. Yəni nə bir yerə qoyulmasa, cızılmasa, yəni üzərinə bir nəsə tətbiq olunmasa qalıcılığı uzun olar. Daha çox suda olmasa. Suda Bir de olmasa. ki insanlar var, nohut, lobya, paxla, greçka, qarabaşaq daha doğrusu, düyü, bu şeyler, bu cür işləyirlər Değiller. əsərləri. Onları necə deyirlər, qurt düşür, bit düşür, onlar tez Ha. xarab olur. Ama bunlar yok. Harbi. Bunlar, aha. Kurt Yani bu aslında düşürülmez. buna da tahta qurdu düşə bilər. Tahta qurdu. Hele ki düşmeyeyim. Yani ama başımıza gelip, yani işlediğim iş parçalanıp. Çünkü ben alanda odun yaşı olup, Aha. kuruduqca, elə bir yaya doğru getirdi, kurudu ve ortadan çatladı. Ay aman. Yani ama işi yine maraqlı bir şeye getirmeye çalışırıq ki oradan yani yeni bir farklı bir şey olsun. Yani olur. Daha sonra göstereyim. Bunu gösterdiği çok qəşəngdi. Bu benim çok hoşuma geldi. Bu çok qəşəngdi. Niye məhz, belə bir sual da vereyim. Niye məhz taxta üzerinde, niye məhz güzgü üzerinde? Niyəməz taxta. Aslında bunlar mənim grup yoldaşımın ideyasıdır. Yani Cahit Bey'e məxsusdur. Yani o mənə verdi ki, taxt üzerinde işləyəsəm. Butulka mənə yad olan şeyleri verdi ki, daha maraqlı olsun diye. Yani mən aslında kənara dayandım ama sırf maraq için şey elədim. Yani elimi aldım ve gördüm alındı. Yani kağızdan biraz uzaqlaşmaq için belki de. Bakın dostlar, güzgü üzerinde işleyip Gülbəz Hanım Elimi. gösterebilirim. Aha. Güzgü üzerinde çok qəşəngdi, çok qəşəngdi alınan. Bunların üzerine gece ışık salanda divara ekisi düşür. Hemin Marilyn Monroe'nun ekisi düşür. Böyle Ha. formada. Aha. Güzgüye göre. İman Ama güzgü agaralarda. mesela güzgü tez harap olur da. İndi daha çok biraz efektsiz güzgüler de çok olur. Yani güzgünü özünü saklama kaydası var da. Güzgünü evde xüsusi yerde saklanılmalıdır ki güzgü harap olmasın, köhnelmesin. Güzgüye izler düşmesin. Çok qəşəngdir. Başka güzgü üzerinde ne? Mesela burada Marilyn Monroe. Başka ne güzgü üzerinde işlemişsiniz? Demek olar tanımışlar 50. yılın kadınları Robinson Crusoe'nu Aha, daha çok profil, resim. eləmişəm. Yani simaları cəlb edici deyim necə belə xarakterik simaları olanlar. Her adamın siması aqara ya getmir. Üzerinde çok sağ ol. Çünkü elədiklərim olub Karizmatik karizmatik obrazlar. Yani onların baxışı deyim onu verməsin, yani onu oxşatmaq olmur. obrazlar. Yani ama mənim bunları eləmişim. Gəlib baxanlar bir-bir adlarını deyirlər. Yani mən demirəm heç kimə, yani qeyd eləmir adını, özləri tapsın diye. Çünkü oxşatmışam mı bunu bilmək üçün. Buna bakalım. Bu da Tikmədi o tikmedi parça üzerinde. parça üzerinde. Ha, çok maraqlıdır. Bu kimin əsəridir? O əsər deyil, elə özüm. Bu özünüz. Niyə məhz kızın baş hissəsi? Portrette çok Daha şey çok. Adeten meyilliyim. belə oval oval bu çerçevenin içine güller, lentler işleyirler. Ne acepsiz kız. Yani güllerden çok ne bileyim bilmiyorum. Hemen an için ne bileyim dedim kız işleyeceğim. Öyle de işledim. Aha, çok Yani ilk maraqlı işim. alınıb, çok qəşəng alınıb. Bunlar xarab, necə solumaq, bunu yumaq olar mı? Olar olar. Yani Açırsınız, yumursunuz.
atı bir yürüp böyle sonra geri eyni kaydayla koyursan heç bir problem olmur. İşlədiyiniz əsərləri kiməsə hədiyə veridikdə, hədiyə mi verəndə necə, hədiyə verə bilirsinizmi ümumiyyətlə yoxsa? Vermişəm. Aha, verir. Vermişəm. 3 nəfərə deyəsə, səhv eləmirəmsə. Sosial adamlar olur. Yox, öz dostlarım olub onlara, yəni təzə-təzə vermişəm, amma çox adam istəyəndə o verə bilmirəm. Ümumiyyətlə bu təxminən sayı nə qədər olar işlədiyiniz əsərlərin? Həm saymamışam. 7 gözəl var, yəni 7 dənə butulkadır. Nizami Gəncəvin əsəri. Əsasında yəni ona uyğun çəkmişəm. Çox olub satılıb. Yəni sifarişlər olub. Kimisə portretini işlədib ya da hansısa sevdiyi rəssamın əl işini işlədib. Yəni cürbəcür, yəni ümumi saydığını saymamışam. Yəni özüm üçün də maraqlıdır. Bəs bunun yəni o sual verməkdə məqsədim o idi ki, yəni bunları satmağı düşünürsünüzmü? Bir biznes qurmağı düşünürsünüzmü? Yəni satıram, yəni sifariş olanda götürürəm yəni. Amma belə istəyən olanda satıram. Çünki bilirəm ki, onun yenidən mən yarada biləcəm deyə sata bilirəm. Eyni, bəzi yaradıcı insanlar eyni əsər bir də işləyə bilmirlər. Amma düzdür, məndə də var. Yəni, ikinci dəfə kopya eyni alına bilməz. Mütləq ki, fərq olur. Yəni, eyni olum. O, çox adam da elədir ki, yəni, bunu mən yenidən kopyalım, tamam, başqa cür alınadır. Eyni əsər olacaq, amma fərqli. Ümumiyyətlə, rəssam kimi daha çox hansı yaradıcı insanlar sizi cəlb edir? Yəni, daha çox kimləri izləyirsiniz? Ən çox Van Gogh-un əsərləri mənə cəlb edib, onun rəngləri. Həmçə çox vaxtda onun işini işləyirəm, özünün avtoportretini. Xoşuma gələn, nəsə mənə rəngləri çox yaxındır, elə hiss edirəm. Klimtdir, daha çox sarı rəngi bəlkə xoşum gəlir, deyilədir. Sarının çalarları. Çalarları. Onlar daha çox istifadə edir. Ona da baxaq zəhmət olmasa. Bu qabiliyyəndir. Bədii toxuculuq mənim elə bil akademiyada təhsil aldığım. İlk dəfə yəni toxuculuq üzrə bitirmişsiniz? Yəni toxucu rəssam. Yəni biz bədii toxuculuq, yəni sırf toxuculuq deyilə bilməz. Biz yəni rəssamlığı bitiririk. Sadəcə bizim ixtisasdır deyə toxuculuğu da öyrədirlər. Bu necə? Bu xalça kimi toxunur belə? Kilim kimi bir növ. Xalçadan daha rahat toxunuşu. Kilimə daha yaxındır. Kilim. Deməli siz kilim toxuya bilərsiniz də. Toxuya bilər. O bezdirici deyil. Yox, bezdirici deyil. Yəni kilimdə sırf naxışdır, ancaq qabiliyyəndə istədiyin yəni formanı toxuya bilərsən. Yəni çərçivədən kənara çıxa bilərsən. Bunu sizə əvvəlcə eskizi verilir və siz onun üzərində... Yox, eskizi də özümüzə edirik. Eskizi də özünüzə edirik. Yəni, sırf mənzərə olsa, onu da toxuya bilərik. Gül olsa, yəni. Çox maraqlıdır. Əslində, rənglər də çox maraqlıdır və həndəsi figurlar da maraqlıdır. Çox qəşəngdir. Çox qəşəngdir. Keçib bu butulkalar necə? Bəs butulkalar. Butulkalar daha maraqlıdır, hə? Heç butulka kiməsə belə bu cür işləyib vermişsiniz? Hələ mənim hədiyələrim üçü butulka olub. Amma daha çox sifarişlərim də butulka olub. Butulkalara başqa portretlərdən başqa kimləri? Ancaq portret işləyirsiniz, yoxsa başqa şeylər də? Yox, başqa şeylər də işləmişəm. Yəni, rəssamların əl işlərini özümdən yəni bir şey olanda onu işləyirəm. Yəni, öz rəssimlərimdən. Amma daha çox portret. Belə bir butulka işləyəndə neçə satırsınız? Neçə başa gəlir? 30 manatdan sifariş başlayır. Yəni, butulkanın növündən də dəyişir. Yəni, 40 manatı da olan var, amma hal-hazırda butulkan yoxdur. Bu, məsələn, bu rənglər zaman-zaman solub gedərmi? Yaxud bu rənglərin istifadəsindən asılıdır? Rənglərin keyfiyyətindən asılıdır mı? Keyfiyyətindən asılıdır, bəli. Akrillə istifadə olunur. Yağlı boyayla işlənsə daha uzun müddətli qalar. Sadəcə mən vaxt qısıtlığı, yəni yağlı boya gec quruyur deyə akril boyadan istifadə edirəm. Yəni qalıcılığı daha çox yəni yağlı boyada daha yaxşı olar. Amma biz lak da vururuq. Müəyyən müddətə gedir, amma bərpa etmək olar. Mümkündür yəni. Bu da müşfiqin. Bu Üzeyir Hacıbəyli. Üzeyir Hacıbəyov. Bu da müşfiq. Çox qəşəng alınan. Şeirini də yazmışsınız. Ancaq bunu gördüm, çox xoşuma gəldi. Siz bu nəyə xoşuma gəldi? 8 martda, məsələn, hər hansı bir oğlan kim hansısa qızı sevirsə, ona bir jest olaraq maraqlı bir
əsər yarada bilər və ürək sözlərində burada yaza bilər. Ya eləyənlər olub. Çox qəşəng alınar. Çox maraqlıdır. Yəni bu şey bu əsərləri görüb insanın yəni o dəqiqədən hiss edir ki, yeni hədiyyələr, yaradıcı insanların əl işləri çox maraqlı olur. Yəni çox orijinaldır, çox qəşəngdir. Bura indi siz Müşfiqin şeirini yazmısınız. Ancaq ürək sözləri də yazıb ki, məsələn. Yazmışam bəli. Bəs bu onların... neçəyə başa gəlir? Ya onlar hazır işlər 25 manatdır. Yəni amma sifariş götürəndə yəni aha. Başqa bir əsər işlədəndə 30 manat. Təxminən neçə günə başa gəlir? Bir butulkanı neçə dəqiqə işləyirsiniz, yoxsa neçə günə? Günə, dəqiqə yox. Aha. Çünki onun spreyinin qurumağı elə bir gün çəkir. Aha. Çünki qurumadan işlənəndə mənim üçün əziyyət olur. Yəni bir gün qurumayandan sonra ikinci gün başlayıram işləməyə. Yəni 3 günə maksimum, amma bəzən çox uzanan vaxtlar da olub. Bəzi, xüsusən aktyorlar olub. Tanımış şəxsləri oxuşu adamda problem yaşamışam deyə biraz vaxt uzanıb. Hər bir insanın yaxşı əhval ruhiyyəsi olur, pis əhval ruhiyyə də olur. Ümumiyyətlə, sizin əsərlərinizə əhval ruhiyyənin nə dərəcədə effektli təsir edir? Hansı təsirləri olur? Əhval ruhiyyə önəmlidir. Mən, məsəl üçün, bəzən gedirəm, heç nə işləmirəm. Uşaqlar işdə, deyirəm, mümkün deyil, əhvalım yoxdur, alınmır. Yəni otururam, birdən axşam gəlir, gecə dillər gedirik üzrə. Yəni otururam, işləyirəm, bəzən elə olur, bəzən də bir günə 2-3 dənə eləyirəm. Emosiya ya da mənim bu halıma baxır da yəni. Olub mu ki, məsələn, istəmirsiniz ki, bir maraqlı, bir qəşəng, necə deyim, maraqlı, yəni xoşbəxt ruhlu deyim, yoxsa pozitiv bir əsər işləmək istəmirsiniz? Hər hansı bir şeydən əhvalınız korlanıb, onu o həmin hissləndiyiniz emosiyanı, o hirsi, gözyaşını həmin əsərin üzərində? Yox, sözü elə yəni gözyaşlıq deyim olmuyor, amma çox əsəbləşdiyim işlər olub. Təzdən silmişəm, 3 dəfə təkrar silib boyamışam və sonunda məndə bir şey var ki, ya, alındırana qədər davam edirəm, mübarizə edirəm. Yəni. Çünki zəiflik istəmirəm, görsədəm. Ya, alınmasa belə təkrar işləyirəm. Ya, ağlamaq yoxdur da, ya. Sonuna qədər. Elə olub, çox olub elə hallar. Ümumiyyətlə, gün ərzində neçə saat vaxt ayırırsınız yaradıcılığa? Mənim işim bu da. Yəni, səhərdən saat 7-yə, 8-ə qədər emalatxanada oluram. Yəni, sırf bu işlə məşğulam, başqa işlə yox. Kollektiv şəkildə. Kollektiv şəkildə, bəli. Baxaq görə bizə auditoriyamızdan sual gəlib mi? Çox maraqlı, əslində çox maraqlı əsərlərdir. Yəni, yaradıcı insan. Siz muncuqlar üzərində nə əcəb işləmirsiniz? Muncuqlar üzərində. Muncuqla da işləmişəm Bakı Milli Geyim Evində, amma sırf belə yaradıcı kimi yox. Yəni, naxışlar falan. Amma belə yox, işləməmişəm. Yəni, özünüzün həvəsiniz yoxdur? Muncuq gözlərimə çox zəiflədir ona görə. Hə, muncuqla. Xırda işlərdə ona görə. Baxaq görək bizə dostlar nə yazıb. Demək, hər kəs sizi salamlayır. Anar Nəcəhov salam deyir. Necəsiz? Çox sağ olun Anar bəy, yaxşı olasınız. Yaxşıyıq bizdən. Çox təşəkkür edirəm. Bizə də xoşdur ki, hər bir izləyicilərimizlə, hər dəfə maraqlı-maraqlı insanlarla tanış edək, onları göstərək. Yəni, həm yaradıcı insanlar kənarda qalmasın, həm də auditoriyamıza maraqlı olsun. Salam, əleyküm salam. Aha, bizə sualı olanlar hələ ki yoxdur. Başqa siz... Ümumiyyətlə, hansısa bu əsərlərlə bağlı bir yaradıcılıqda bir biznes açmaq fikriniz varmı? Biznes, hələ xüsusi bir fikrim yoxdur. Yəni, plan qurub, xəyal qurub ya da hərəkət eləmirəm. Çünki çox şey məyus oluram, öncədən plan quranda alınmır deyə. Ona görə axarına buraxıram, yəni. Mən axarına hara aparacaq, ora qədər gedəcəm. Yəni, xüsusi beynimdə bir şey yoxdur.
Bunlara eləyəndə belə beynimdə bir şey yox idi. Sizin özünüzün yaratdığınız əsərlərdən bax bu daha çox nə xoşunuza gəlir? Məsələn bu günə kimi etdiyiniz əsərlər var. Onlardan nə xoşunuza gəlir ki, bu mənim çox xoşuma gəlib demisiniz? Məsələn daha çox olub amma onlar burada yoxdur. Yəni tam dekorativ bir iş olub. Xoşuma gəlib həmin işi də itirmişəm. Yaxşı ki Facebook var. Yəni orada paylaşmışam deyə yarısı qalmışdı. Yəni xüsusi belə məndə bir şey var. Tam olaraq özümü tam hələ yaradıcı hiss eləmirəm. Tam elə belə yeniyəm də. Mən rəssam deyəndə belə deyirəm hələ yoxdur. Yəni o səviyyədə deyiləm. Sırf yaradıcılıq başqa şeydir mənə görə. Baxın, qarşıdan yeni il gəlir də. Hardasa bir 2-3 aya ili başa vuracaq yeni il. Yeni il üçün hansı planlarınız var? Yəni bir fikirləriniz varmı ki, yaratdığınız əşyaları, bu əsərləri satmaq üçün maraqlı bir yeni il sujetiniz varmı? Yəni hansısa bir nəsə hazırlamaq istəyirsinizmi? Keçən il gildən bir şeylər eləmişdik, polimer gildən. Soyuq əllər istirəklərdə satdıq. Yəni xüsusi gildən formalar, yeni illə bağlı formalar düzəltmişdik. Bu il fikirlər var, amma hələ reallaşmayıb deyə bilmirəm. Yəni fikir hələ ki fikir olaraq var, amma reallaşmayanmış deyə bilmərəm. Amma Facebookda yəqin ki paylaşacağam. Nə olsa, yəni oradan görünəcək. Yeni məsələn yaradıcı insanlar məsələn sizin bizim ola bilər ki məsələn hər hansı bir az yaşlı uşaq məktəb orta məktəb şagirdi bu yaradıcılığı başlamaq istəyir. İlk nədən başlamalıdır? Nəyi bilməlidir? Mənə elə gəlir uşaqlar təzə başlayanda içlərində rahat bir şeylər çəkməli. Yəni onlara konkret bəzi rəssamlar kurslarında verilir. Qoyurlar almanı çək, yəni fotodan bax çək. Yəni mən istəmərəm elə olsun. Yəni özlərinin istədiyi kimi rahatlıq vermək lazımdır. Yəni bacarır uşaq da olsa yəni nə edə bilər? Yəni qayda qanunla yox. Elə üstə istədiyini istəsin, yəni istədiyi kompozisiyanı, yəni oynayır, gülür. Yəni elə uşaqlar görmüşəm deyə. Yəni ondan sonra yəni texnika ilə getmək olar. Hələ uşaqkəndən yəni uşağı yəni məcburiyyət eləmək olmaz. İstədiyini çəksin. Sonradan yanlışları göstəriş vermək olar uzaqdan. Kurslara qoya bilərlər, yəni əgər istedadı varsa, onsuz da üzə çıxacaq. Bizim auditoriyamıza nə arzu edirsiniz? Nələr necə istəyirsiniz? Yəni nə vəd verirsiniz? Gələcəkdə nələr etməyi düşünürsünüz? Gələcəkdə nələr etməyi düşünürəm? Çətin sualdır. Onun gələcək barədə danışa bilmirəm. Çünki gələcək haqqında fikrim yoxdur. Yəqin rəssamlıqla məşğul olaram. Yəni mənim ancaq fikrim belə olur. Sizdə yeni-yeni maraqlı əsərlər gözləyək. Yəqin ki, fikrim də çox. Ha, yeniliklər. Yəni bunlarla kifayətlənməyəcəm. Yəqin ki, yenilik olacaq. Ümumiyyətlə, beyninizdə varmı ki, bunlardan başqa da başqa bir istiqamətdə özünüzü göstərəsiniz? Var, əlbəttə var. Prosto onları eləmək üçün biraz beynim də rahat olmalıdır. Çox belə qaça-qaçla biraz olmur. Yəqin ki, o da olacaq. Yeniliklər olacaq. Amma bu dəqiqə nə olacağını deyə bilmərəm. İnşallah sizə uğurlar arzu edirik. Çox sağ olun. Çox gözəl, çox gözəl işləriniz var. Ən əsası odur ki, insan yaradıcılıqla məşğul olan insanlar hər hansı bir işi gördükdən sonra yüngülləşirlər, özlərini xoşbəxt hiss edirlər. Həmişə bu cür gözəl təbəssümlü, xoşbəxt qalmağı arzu edirəm. Təşəkkür edirəm. Çox sağ olun, dəvət üçün sağ olun. Siz sağ olun. Təşəkkür edirəm bizim dəvətimizi qəbul etdiniz. Bu maraqlı əl işlərinizlə də bizim dostları göstərdik, bildilər. Yəni istəsələr, yəni onlarda da içində belə bir yaradıcılıq varsa, mütləq ki harda olsa, necə olsa o özün bir üzə verəcək. Çox sağ olun, təşəkkür edirəm dostlar, bizə vaxt ayırıb, diqqət ayırdığınıza görə hər birinizə təşəkkür edirəm, sağ olun.